Ermənistan 2021-ci ildə ölkəyə idxal edilən məhsulların 34%-ni Rusiyadan alıb. Bu da təxminən 2 milyard dollarlıq maliyyə deməkdir. Ukraynadan isə 150 milyon dollarlıq idxal həyata keçirilib. Fevralın 24-də Rusiya-Ukrayna müharibəsinin başlaması ilə Ukrayna ixracatını dayandırdı. Rusiya isə bir neçə gün əvvəl Avrasiya İqtisadi İttifaqı ölkələrinə taxıl ixrac etməyəcəyini açıqladı. Nəzər almaq lazımdır ki, Ermənistan da bu ittifaqın üzv ölkələrindəndir. Ölkə qida təminatı məsələsində isə Rusiyaya bağlıdır. Demək ki, 23 gündür davam edən Rusiya-Ukrayna müharibəsi Ermənistanı ac qoya bilər. Nəzər almaq lazım ki, Ermənistan vətəndaşlarının MDB məkanında ən çox Rusiya və Ukrayna ərazisində yaşayanları daha çoxdur. Bu ölkədə yaşayan bu ermənilər bilirsiniz ki, öz vətənlərinə burada qazancılarının müəyyən bir hissəsini öz vətənlərinə göndərilir. Günlərim Ukraynada ümumiyyətlə biznes mühitinin tamamilə dayanması, Rusiyada isə Rusiya rublunun tamamilə devalvasiya olması nəticəsində şübhəsiz ki, bu gəlirlərdən hər iki istiqamətdə məhrum oldular. Ermənistanın iki əsas ticarət partnerunun bazarda payının azalması onu yeni ticari əlaqələr qurmağa vadar edir. Coğrafi baxımından uzaq ölkələrlə tərəfdaşlıq etmək Ermənistana necə dəyərlər sərf etmir? Çünki Avstraliya, Kanada kimi əsas ixracatçılar olan ölkələrlə qurulan əlaqələr zamanı məhsulun qiymətinin üzərinə logistika qiymətləri də əlavə olunur. Belə olan halda bu Ermənistanda məhsulların bahalaşması ilə nəticələnə bilər. Ekspertlər düşünür ki, Ermənistan onu gözləyən məhsul qıtlığının qarşısını Türkiyə və Azərbaycanla iqtisadi əlaqələri normallaşdıraraq ala bilər. Daxili digər tələbatların ödənilməsində Ermənistan digər qonşu ölkələrə üz tutmalıdır. Şübhəsiz ki, bu ölkələr arasındakı driver ölkələr Türkiyə və Azərbaycandır və hesab edirəm ki, məcburiyyət qarşısında sürətli şəkildə sülh prosesini davam etdirməlidirlər, sərhədlər açılmalıdır və ancaq bu yolla iqtisadiyyatın hər hansısa biri deyil, tamamilə tənəzzül dəhlizinə daxil olmamasının qarşısını almaq mümkün olar. Ermənistanın əsas ixrac tərəfdaşları isə Rusiya, Almanya, İran, Bolqarıstan və Niderlanddır. 2021-ci ilin 3-cü rübünü olan statistikaya görə Ermənistan iqtisadiyyatında 2,7%-lik artım müşahidə olunmuşdu. Erməni dramı isə son günlərdə Amerika dolları qarşısında 10%-ə yaxın dəyər itirib. Hazırda ölkənin taleyi veriləcək qərardan asılıdır. Ya qonşu ölkələrlə iqtisadi əlaqələri normallaşdıraraq iqtisadiyyatını qoruyub saxlayacaq, ya da məhsul qıtlığı ilə üz-üzə qalacaq.